Hər vaxtınız xeyir, ayır 24-dəsiniz, gündəmi təqdim edirik. Bəli, Ermənistan tərəfi humanitar atəşkəsi hər gün dayanmadan riyakarcasına pozur, Azərbaycana qarşı işğalçılıq siyasətini davam etdirir. Qərəzli şəkildə humanitar atəşkəs rejiminə riayət etmir, beynəlxalq hüquq norma prinsiplərini pozur. Biz bu müstəvidə hərb meydanında baş verənləri, diplomatik sahədə baş verənləri verilişlərimizdə daima təhlil edirik. Bu dəfə də studiyamızın qonağı olacaq, ekspertlərlə məsələni müzakirə edəcəyik, eyni zamanda cəbhədən bağlantılarımız da olacaq, ümumi vəziyyəti təhlil etməyə çalışacaq. Elə yeri gəlmişkən onu qeyd edək ki, oktyabrın 14-dən 15-nə keçən gecə cəbhənin Ağdərə, Ağdam və Füzuli, Hadru, Cəbrayıl istiqamətlərində əvvəlki günlərdə olduğu kimi vəziyyət gərgin olaraq qalıb. Bir daha qeyd edirik ki, əvvəlki günlərdə olduğu kimi, yəni düşmən humanitar atəşkəs rejiminə ilk gündən Moskvadan gələn bəyanatdan sonrakı gündən artıq riayət etmir. Ermənistan silahlı qüvvələrinin bölmələri gecə ərzində cəbhənin bəzi istiqamətlərində Azərbaycan ordusu mövqelərinə baskın etməyə cəhd göstəriblər. Qoşunlarımız tərəfdən həyata keçirilən uğurlu tədbirlər nəticəsində isə qarşı tərəf ciddi itki verib və cəbhənin müxtəlif istiqamətlərində geri çəkilməyə məcbur edib. Ciddi itkilərdən danışırıq. İtkiləri sırasında həm canlı qüvvəsi var düşmənin, həm də texnikaları var. Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, 2 ədəd T-72 tankı, 1 ədəd Tor-M2 Kaim Zenit raket kompleksi, 4 ədəd BM-21 Grad Yars, 1 ədəd D-20, 1 ədəd D-30 və 2 ədəd D-1 haubitsa topu, bir neçə pilotsuz uçuş aparatı və avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Azərbaycan ordusu, Azərbaycan əsgəri tərəfindən bu həyata keçirilən fəaliyyətlər nəticəsindədir erməni tərəfinin düşmənin itkiləri. Eyni zamanda əldə olunan məlumat əsasən onu deməli ki, Ermənistan silahlı qüvvələrinin müvəqqəti işğal etdiyi ərazilərdəki qüvvə və ehtiyatlarına ağır zərbə vurulub və düşmənin canlı qüvvəsi, döyüş texnikası, silah sursatı yanacağı tükənmək üzrədir. Həm canlı qüvvə tərəfdən, həm hərbi cəhdən texnikalar tükənmək üzrədir. Bununla bağlı Ermənistan hökuməti də ötən gündə biz bunu qeyd etmişdik ki, xeyli itkiləri olduğu barədə açıqlamalar verirdilər. Bu da bunun bir daha sübutudur. Və biz qeyd etməliyik ki, elə Müdafiə Nazirliyinin açıqladığı məlumatlara istinad edərək də bildirməliyik ki, Azərbaycan humanitar atəşkəs rejiminə əməl edir. Həm cəbhədə əməliyyatlar davam edir, düşmənin hücumuna qarşı əks həmlə tədbirlərini həyata keçirir. Eyni zamanda cəbhə boyu əməliyyat üstünlüyünü saxlayır və bir daha qeyd edək ki, humanitar atəşkəs rejiminə düşməndən fərqli olaraq riayət edir. Biz veriliş ərzində həm hərb meydanda, həm siyasi, diplomatik arenada baş verənləri təhlil edəcəyik. Studiyamızın qonağını təqdim etmək istəyirəm. Milli Məclisin üzvü Ceyhun Məmmədov bizimlədir, studiyamızdadır. Ceyhun Məmmədov, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük. Ceyhun müəllim, elə bu gecə gərgin vəziyyət olub yenə cəbhə bölgəsində. Düşmən təxribatları davam edir. Az öncə qeyd etdim, Ağdərə, Ağdam, Füzuli, Hadrut, Cəbrayıl istiqamətlərində əvvəl kimi olduğu kimi düşmən vəziyyəti gərgin saxlayır, yenə əks hücumlara keçir. Humanitar atəşkəs rejimini heçə sayır. Bəli, sizin qeyd etdiyiniz kimi bir neçə gündür Ermənistanın təxribatları davam edir. Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsi ilə barışmayan Ermənistan, qondarma Dağlıq Qarabağ rejimi davamlı olaraq Azərbaycan tərəfinə hücum edir. Və təəssüflə onu da qeyd etməliyik ki, zaman-zaman müəyyən iddialar irəli sürürlər ki, güya Azərbaycan tərəfindən atəşkəs pozulur. Amma faktlar onu göstərir ki, atəşkəs imzalanan az sonra, bir neçə saat sonra, orada qeyd olmuşdu saat 12, axşam saat 2-də Gəncə artıq atəşə tutuldu. Və terror aktı tutuldu. Əlbəttə ki, raketlə, qadağan olunmuş silahla ora bu hücumun edilməsi və ardınca ümumiyyətlə davamlı olaraq, dönəndə cənab prezident qeyd etdi, tərtərin davamlı olaraq atəşə tutulması, dağıdılması və Beyləqan, Füzuli və davamlı olaraq düşmən bu hücumları edir və təxribatları törətməyə davam edir. Təəssüf ki, biz bunu davamlı olaraq qeyd olunur. 30 ilə yaxın müddətdə torpaqlarımız işğal olunubdur. Xüsusilə son 2 ildə hazırki hakimiyyət çox ciddi təxribatlar törətməyə başladı, Tovuz və digərləri. Və Azərbaycan tərəfi isə çalışırdı ki, münaqişənin sülh yolu ilə tənzimlənməsinə nail olsun. Amma son baş verənlər bir daha onu göstərir ki, Ermənistan hakimiyyəti və
öz vədlərinə əməl etmir. Onlar imitasiya ilə məşğuldurlar, görüntülər yaradırlar və eyni zamanda da təxribatları davamlı olaraq törədirlər. Mən sizə bir məsələni də deyim. Bu ateşkəs barədə razılıq əldə olunub, amma bugün Ermənistan hakimiyyəti, qondarma rejimin hakimiyyəti, oradakı onların bir şov təşkil edərək başçı seçdikləri insan davamlı olaraq xalqa müraciət edir. İnsanları müharibəyə, vətən uğrunda döyüşə səsləyir. Bunun özü açıq bir faktdır ki, bugün Ermənistan hələ də təxribatlar törətməkdə maraqlıdır. Əgər elan edib Ermənistan vətəndaşlarını, eyni zamanda yaşlı insanları, köklü insanları ora toplayırlarsa, onların məqsədi odur ki, təxribatları yenə də törətsinlər və bu təxribatların qarşısı Azərbaycan ordusu tərəfindən çox ciddi şəkildə alınır, buna imkan verilmir və dünən də bu hadisə baş verdi, artıq xarakterik bir hal alıbdır. Və onu da qeyd etməliyik ki, düşmən tərəfi təəssüf ki, eyni zamanda media istiqamətində də təxribatlarına davam etdirir. Göy hansısa uşaqların, yaşlı insanların Azərbaycan tərəfindən hədəf seçilməsi və bununla da bağlı bizim Müdafiə Nazirliyi öz mövqeyini bildirdi. Bugün Azərbaycan tərəfi anlaşmaya tam əməl edir. Bunu sübut etmək o qədər də çətin deyil. Bugün bunu pozan, bu təxribatları törətməyə davam edən Ermənistan tərəfidir və onlar da bunu layiqincə cavabını alırlar. Ceyhun müəllim, yenə hədəfdə mülki əhali, yenə yaşayış məntəqələrimizdir, düşmən yaşayış məntəqələrimizi atəşə tutmaqda davam edir. Humanitar ateşkəs rejiminin kobudcasına pozulur və son bugünə Müdafiə Nazirliyinin açıqlamaları var, məlumatlar var. Goranboy, Tərtər, Ağdam, Ağcabədi rayonlarının ərazisi atəşə tutub, təbii ki, yaralananlar var, ziyan çəkənlər var. Baş prokurorluğun mətbuat xidmətinin məlumatına görə bugün 9 radələrində Ağdam rayonu 1-ci Baharlı qəsəbəsində fərdi yaşayış evlərinə mərmi düşməsi nəticəsində 1969-cu il təvəllüdlü Vəliyev Şahzuvar Millətoğlu və 1979-cu il təvəllüdlü Musayev Loğman Yusifoğlu müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib, yaşayış evlərinə isə ciddi ziyan dəyib, hazırda prokurorluq əməkdaşları tərəfindən mövcud şəraitdə mümkün olan bütün istintaq tədbirləri həyata keçirilir və baş prokurorluğun yaydığı bir məlumat da var. Ermənistan Azərbaycan mülki əhalisinə qarşı hücumları ilə bağlı yaydığı yeni məlumat. Hücumlar nəticəsində 43 mülki şəxs qətlə yetirilib, yaralı olanların sayı 218-dir. Təbii ki, mülki obyektlərə dəyən ziyana bağlı burada məlumat var. Yararsız vəziyyətə düşmüş mülki obyektlərin sayı 290-dır. Çox mənzilli yaşayış binalarının sayı 79, yaşayış evlərinin sayı isə 1592-dir. Təəssüf ki, bu qeyd olunan rəqəmlər qeyd etdiyimiz faktı bir daha təsdiqləyir ki, Ermənistan cəbhə bölgəsində bizim savaş meydanında Azərbaycana ud uzur. Bunun qisasını bizim mülki əhalidən almağa çalışır. Yəni, artıq 10 gündən artıqdır. Dünən Cənab Prezident də o müsahibəsində qeyd elədi. Tərtərə minlərlə bugünə kimi mərmi atılıb. Təkcə indi Tərtərə deyil. Biz gördük ki, Mingəçevirə qarşı bunu etməyə çalışdılar. Beyləqan, Füzuli davamlı olaraq bu atları törədirlər və təəssüf ki, bir məsələni də xüsusi qeyd etməliyik ki, bugün dünyamızda ikili standartlar hökm sürür. Ermənistanın bugün özünü belə aparmasında beynəlxalq qurumların, bir sıra dövlətlərin bu məsələyə adekvat reaksiya verməməsi çox ciddi rol oynayır. Biz xatırlayırıq ki, münaqişənin ilk günlərində açıq aydın Fransa Ermənistanın tərəfini saxladı və bugün də bir neçə gündür davamlı olaraq bizim mülki əhali atəşə tutulur. Amma ümumi vəziyyəti təhlil etdikdə isə görürük ki, yenə də bunu bir sıra amillərlə əsaslandırmağa çalışan dövlətlər var, beynəlxalq qurumlar var. Yəni, bu faktdır. Mülki əhaliyə atəş açmaq, mülki əhalini qətlə yetirmək, indi orada uşaqlar, yaşlılar. Siz təsəvvür edin ki, məqsədli şəkildə gecə saat 2 seçilib, özdə insanların yaşadığı bir binaya, insanların yatan vaxtında hücum olunur və bu ona hesablanıb ki, daha çox insan qətlə yetirilsin. Və burada da Ermənistan anlamalıdır, bilirsiniz, onlar hazırda mən deyərdim ki, eyforiya dədilər, ümumiyyətlə, situasiyanı tam dərk etmirlər. Yəni, bunu etməkdə məqsəd nədir? Azərbaycan xalqının əzmini qırmaqdır.
Azərbaycan xalqında bir təlaş, narahatlıq yaratmaqdır. Amma bugün görünən olur ki, Azərbaycan xalqı öz haqq mübarizəsində əzimkardır. Öz torpaqlarını işğaldan azad etmək üçün gərəkən bütün addımları atacaq. Və burada bir daha Azərbaycan öz haqqı işindədir. Yəni BMT-nin 4 qətnaməsi var. Biz öz torpaqlarımızı işğalçılardan azad edirik. Burada qınanası, burada söz deyiləsi dövlət Ermənistandır. Ermənistan hakimiyyəti və onlar bu baş verənlərə görə bilavasitə məsuliyyəti onlar daşıyırlar. Və Azərbaycan tərəfi də bu faktların hamısını toplayır. Bildiyiniz kimi bizim qurumlar, dövlət qurumları, indi baş prokurorluq operativ siz də qeyd etdiniz. Bütün bu şəkillər çəkilir, faktlar toplanılır və bununla bağlı gərəkən bütün hüquqi prosedurlara başlanılacaq və Azərbaycan bu məsələyə hüquqi qiymət verilməsi üçün, günahkarların cəzalandırılması üçün gərəkən bütün addımları atacaq. Və burada yenə də mən onu xüsusi qeyd edirəm ki, indi qəribə bir mənzərə ilə rastlaşırıq. İndi mən zaman-zaman xarici mediyaya da müsahibə verirəm, ərəb kanallarından müraciətlər olur. Təəssüflə qeyd etmək lazımdır ki, bir sıra xarici ölkələrdə bu qara propaganda, ümumiyyətlə Ermənistan bu məsələdə Türkiyənin rolu, terrorçuların gəlib bu prosesdə iştirak etməsi. Dəfələrlə də vurgulanıb ki, bəli, Türkiyə bizə mənəvi cəhətdən dəstəkdir. Əlbəttə, dünən də bu, mən o, demək müzakirədə bu məsələ bir daha vurgulandı. Bilirsiniz, bu ittihamları səsləndirirlər. Azərbaycan tərəfi fakt istəyir. Bizim əlimizdə fakt var ki, Ermənistan tərəfdə ayrı-ayrı ölkələrdən gələn muzlular döyüşür. Yəni, bizim hüquq mühafizə orqanları, Milli Təhlükəsizlik Qurumu bunu faktlarla müəyyənləşdirdi ki, belə bir hal var. Əgər Ermənistan bunu iddia edirsə, artıq neçənci dəfə də cənab prezident tərəfindən xarici jurnalistlərlə görüşdə bu məsələ vurgulanır. Əgər belə bir fakt varsa, Ermənistan tərəfi o faktı bizə təqdim edə bilər, xarici dövlətlər təqdim edə bilər, biz ona baxa bilərik. Amma belə bir fakt yoxdur. Bugün Azərbaycanın özünün 100 mindən artıq ordusu var, gücü var, imkanı var. Amma burada əsas hədəf olmalıdır ki, bugün uşaq qatilləri, böyükləri, qadınları, günahsız insanları qətlə yetirən Ermənistan hakimiyyəti məsuliyyət daşıyır və onu da qeyd edim ki, Ermənistan hakimiyyəti öz xalqı qarşısında da çox ciddi məsuliyyət daşıyır. Bugün Qarabağda yaşayan ermənilər özləri çox ciddi şəkildə narazıdırlar, narahatdırlar. Açıq aydın deyirlər, mən izləmişəm ki, hakimiyyətlə xalq arasında xaos var. Xaos var və narazılıq var. Ötən gün xəbər tutduz, yəqin ki, bilirsiniz, sizdə dövlət başçısı bu xəbəri verdi. Bütün Azərbaycan sevinirdi. Azərbaycan rəşadətli ordusu Füzuli rayonunun 3 kəndini, Xocavəndin 5 kəndini işğaldan azad etmişdi. Həmin kəndləri bir daha xatırladım, adlarını bir daha sayın. Füzuli rayonunun Qaradağlı, Xatınbulaq, Qarakollu və Xocavənd rayonunun Bulutan, Məlikcanlı, Kəmərtük, Təkə, Tağəsir kəndləri işğaldan azad edildi. Dünən bu xəbərlə yanaşı, bu xəbərə sevinməklə yanaşı biz Cəbrayılın görüntülərini də izlədik. Siz də Cəbrayıldan seçilən deputatmısınız. Cəbrayıllar bu xəbəri necə qarşıladılar? Həm işğaldan azad olunmuş torpaqlarımızla bağlı, həm də ki Cəbrayılın görüntülərini yəqin ki bir neçə dəfə dayanmadan, durmadan izləyiblər. Əlbəttə ki, bugün bütün Azərbaycan xalqı, bütün Qarabağlılar, o cümlədən Cəbrayıllar bu torpaqların işğaldan azad olunmasına görə çox sevinirlər. Bir bayram əhval ruhiyyəsi var. Əlbəttə ki, bizim mənfur düşmənlərimizin günahsız insanlarımızı qətlə yetirməsi, bu vandallı aktlarını törətməsi bizi narahat edir. Ancaq ümumən götürdükdə mən qeyd edərdim ki, bu baş verənlər Azərbaycan tarixinin ən şərəfli. Elə həmin görüntüləri biz Cəbrayıl şəhərin görüntülərini izləyirik hazırda kadrlarda. Bəli, ən şərəfli demək dövrlərini yaşayırıq. Bu göstərilən şəkillər biraz bundan əvvəlki göstərildi. Ora rayonun mərkəzi idi. Ümumiyyətlə bir neçə gündür bizim bildiyiniz kimi Müdafiə Nazirliyi ard-arda kəndlərin videolarını təqdim etdi. Bu rayonun mərkəzidir, bu rayondakı bulaqdır, bu məşhur bulaqdır. O bulağı da ermənilər dağıtmışdılar. Bizimkilər azad etdikdən sonra yenidən ora suyun gəlişini
bərpa etdilər. Yenə qeyd edirik, onlar dağıdırlar, biz daha yaxşısını onlar qururuz. Onlar dağıdırlar, bilirsiniz, bu millətin xarakteridir, bu millətin xüsusiyyətidir. Bir millət ki, Allahın evində heyvan saxlayır, bir millət ki, məscidləri dağıdır, bir millət ki, uşaqları qətlə yetirir. Ondan ancaq bu cür əməlləri gözləmək olar. Ümumilikdə götürdükdə, bütövlükdə Cəbrayılın əksər yerlərini dağıdıblar. Yəni, işğaldan azad olunan bölgələrdən söhbət gedir. Bizim Şükürbəyəli kəndi var ki, mən o kənddə böyümüşəm, sonra rayon mərkəzində də yaşamışam. Ümumiyyətlə, bütün oradakı yerləri dağıdıblar. Bura bir dənə rayon mərkəzində bir neçə qalan binadır ki, biz onu əvvəldən bilirdik ki, ermənilər saxlayıblar. Onu da öz əskərlərinin qalması üçün inzibati bina kimi onların demək orada bir hərbi şəhərcik kimi istifadə edirdilər. Bəzi binaları saxlayıblar. Amma biz digər kadrlara da baxmışdıq ki, rayondakı evlərin böyük əksəriyyətini dağıdıblar. Yəni darmadağın ediblər. İndi orada kəndlər var idi. İndi biz Süleymanlını, Daşkəsənini, Şükürbəlini və bir çox kəndləri gördük ki. Və bu bir məqamı da mən xüsusi qeyd etmək istəyirəm. Yəqin siz də fikir verdiniz ki, bu torpaqlarda sanki həyat yoxdur. Dayanıbdır, durubdur. O yerlər bu insanları qəbul etməyibdir. Yəni bunun bu tərəfi də var ki, baxırsan ki, o bu xarabalıqlara baxırsan, ermənilərin orada o etdikləri əməllərə baxırsan. Cəhəmək, onlar bilirdilər ki, orada müvəqqət edirlər. Əlbəttə, onlar həmişə onu bilirlər. Sadəcə 90-cı illərin əvvəllərində bildiyimiz məlum səbəblərdən, hakimiyyət yoxluğundan bunlar bu məqsədlərinə nail ola bildilər. Amma dağıtdıqları yerlər onu göstərir ki, onlar gözəl bilirdilər ki, azərbaycanlılar yenidən ora qayıdacaq və mən bir faktı da deyim ki, Azərbaycan əskərinin erməni qadınla diyaloğunu gördük. Heç sual verməmiş, özü dedi ki, öz evinizə xoş gəlmişsiniz. Və ya bugün Qarabağın özündə də bu bizim mətbuatda da getdi ki, erməni qadını eyvandan belə bir elan kimi bir yazı asmışdı ki, öz evinizə xoş gəlmişsiniz. Ermənilər bunu özləri çox gözəl bilirlər. Bugün Ermənistanın özündə bu döyüşlərdə də biz bunu açıq hiss edirik ki, bəzi ermənilər özləri də deyir ki, biz niyə başqa torpaqlar uğrunda döyüşməliyik və demək bizim vətəndaşlarımız dünyasını dəyişməlidir, orada qətlə yetirməlidir. Ancaq bu faktdır ki, bizim oradakı bütün tarixi abidələrimiz, inzibati binalarımız, məktəblərimiz, bağçalarımız, bütün hamısı ermənilər tərəfindən dağıdılıbdır və bunu bir daha göstərir. İndi bəzən biz müəyyən yerlərdən ermənilər haqqında yüksək fikirlər eşidirik, amma səliqəsizlik, dağıntılar, bir-iki yer istisna olmaqla bütövlükdə götürdükdə isə orada həyatın olmadığının biz şahidi oluruq və 30 ilə yaxın ermənilər çalışdılar, orada istədikləri şəkildə məskunlaşdırmanı həyata keçirə bilmədilər. Və bugün də ayrı-ayrı dövlətlərdən aldadıb gətirdikləri insanlar da bir daha dərk edirlər, bir daha peşmandırlar ki, ora gəliblər və mən sizə bir məsələni də deyim ki, indi bizim ordumuz torpaqlarımızı işğaldan azad edir. Bu günlərdən sonra da Ermənistan üçün çox ciddi problemlər olacaq. Ermənistan bir daha Azərbaycanın gücünü gördü, qüdrətini gördü. Hər bir sferada. Hər bir sferada gördü və mən bir erməni qadınının ağlayarkən dediyi sözlərə də baxdım. Açıq aydın ağlaya-ağlaya deyirdi ki, Azərbaycan bizdən güclüdür. Biz nə üçün döyüşürük, nə üçün bizim balalarımız orada ölməlidirlər. Və bu onu göstərir ki, sonraki dövrdə də ermənilər onsuz da bunu bilirdilər. Amma bir daha dərk elədilər ki, bu torpaqlar Azərbaycan torpaqlarıdır. Onlar düşünürdülər ki, Ermənistan siyasi hakimiyyəti, ümumiyyətlə o liderləri ki, Azərbaycan xalqı bununla barışacaq. Yəni bir müddətdən sonra Qarabağ yaddan çıxacaq və Qarabağ Ermənistan deməklə məsələ bitəcək. Amma Azərbaycan ordusu ölkə rəhbərliyi göstərdi ki, Qarabağ Azərbaycandır. Bəli, Qarabağ Azərbaycandır və bu torpaqları biz azad edəcəyik və burada çox güclü siyasi mövqə var, iradə var və cənab prezident də bunu dəfələrlə vurğulayıb ki, bizim bütün torpaqlarımız azad olunmalıdır. Azad olunandan sonra biz
sülhlə bağlı məsələləri müzakirə edə bilərik. Əsas odur ki, indi torpaqlarımızı geri özümüzə qaytaraq. Biz biraz əvvəl sizinlə beynəlxalq müstəvidə humanitar ateşkəsi pozan Ermənistana reaksiyalardan, yəni gəlməli olan reaksiyalardan danışırdıq, siz şərh edirdiniz. İslam Əməkdaşlığı Təşkilatından bir reaksiya gəlib, onunla bağlı bir məlumat var. İslam Əməkdaşlığı Təşkilatının baş katibliyi Ermənistan Silahlı Qüvvələrinin humanitar ateşkəs razılaşmasını pozmasını və bunun nəticəsində bir çox mülki şəxsin həlak olması və yaralanması ilə bağlı öz narahatlığını ifadə edib Cəmil müəllim və baş katibliyi Azərbaycanla həmrəy olduğunu bir daha vurğulayıb. İslam Əməkdaşlığı Təşkilatının qətnamə və qərarlarını, həmçinin BMT Təhlükəsizlik Şurasının aidiyyəti qətnamələrini xatırladaraq, iki ölkə arasında münaqişənin Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığı əsasında siyasi yolla həllinə çağırıb. İslam Əməkdaşlığı Təşkilatının baş katibliyi şəhid olan Azərbaycanlı qurbanların ailələrinə, Azərbaycan hökumətinə və xalqına dərin hüznlə başsağlığı verib, yaralananların tezliklə sağalmalarını arzulayıblar. Burada Azərbaycanın suverenliyini, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığı əsasında siyasi yolla həllə çağırırlar. Əslində Azərbaycan əvvəldən siyasi yolla həllə, sülhə razılıq vermişdi. 30 ildir danışıqlar aparılırdı. Bu razılaşmanı elə humanitar ateşkəsi pozduğu kimi Ermənistan tərəfi pozur. Bir mənalı, bilirsiniz, 30 ilə yaxındır biz danışıqlar apardıq. Yəni, aparırdıq son dövrə kimi. Azərbaycan davamlı olaraq beynəlxalq müstəvidə münaqişənin həlli üçün gərəkən bütün addımları atır. Amma Ermənistan tərəfi uzun müddət imitasiya ilə məşğul oldu, danışıqlarda iştirak etdi, hər dəfə müxtəlif şərtlər irəli sürdü, bəhanələr irəli sürdü və sonraki 2 ildə isə artıq Paşinyan hakimiyyətə gəldikdən sonra açıq aydın danışıqları pozdular. İndi bu bəzi beynəlxalq qurumlarında İslam Əməkdaşlıq Təşkilatı hər zaman Azərbaycan haqq mövqeyini dəstəkləyib, bizim yanımızda olubdur. Bu fərqli bir məsələdir. Amma digər beynəlxalq qurumlara biz gəldikdə isə ATƏT, ümumiyyətlə bir sıra bu dövlətlər, Fransası, bu cənfaşanlıq edən xüsusilə Azərbaycana qarşı bu müxtəlif iddialar irəli sürən və tələb edən ki, yenidən danışıq masasına qayıtmaq lazımdır və yenidən sülh danışıqları bərpa olunmalıdır. Və burada biz bu sualı verdik, bir daha veririk ki, 30 ilə yaxındır Azərbaycan davamlı olaraq bu məsələni qaldırırdı. Cənab Prezident BMT-nin 75 illiyi ilə bağlı keçirilən o toplantıda da açıq şəkildə davamlı olaraq bu məsələni xüsusi olaraq vurğulayırdı. Amma biz nəyi görürdük? Azərbaycan ATƏT formatı çərçivəsində davamlı olaraq bura səfərləri demək vaxtlarında görüşləri keçirir. Biz hətta müəyyən o istiqamətdə güzəşlərin müzakirəsinə də hazır idik. Amma Ermənistan isə nə etdi? Ermənistan məqsədli şəkildə danışıqları pozdu. Və bugün indi bəzi bu son proseslər ki baş verir, biz yenə sual veririk ki, niyə bugünə kimi bu münaqişənin sülh yolu, yəni həll istiqamətində ciddi addımlar atılmadı? Danışıqları pozmaqla vaxt qazanmağa çalışırdılar. Yəni, vaxt qazanmağa çalışırdılar və yenə də biz ona gəlirik ki, Ermənistanın bugün bu təxribatçı əməlləri törətməsində, cinayətləri davam etməsində beynəlxalq qurumların, bir sıra dövlətlərin də günahı var. Yəni, vaxtında Ermənistan davamlı olaraq təxribatları törədirdi. Tovuz hadisələrini törətdi. Şuşada bizim orada inaqurasiya mərasimi keçirdilər. Qondarma Qarabağ ərazisində seski keçirdilər. Düzdür, müəyyən qurumlar buna reaksiya verdilər, amma hesab edirəm ki, burada da Ermənistana tam reaksiya verilmədiyinə görə, təzyiqlər olmadığına görə, Ermənistan daha da pozucu əməllərə istiqamətində səylərin davam etdirdi. Yəni, orada ciddi bir təzyiq olmadı Ermənistana qarşı bu məsələ ilə bağlı. O, BMT-nin 4 qətnaməsi var ki, bu torpaqlar Azərbaycan torpağıdır. Yəni, beynəlxalq hüquq, bütün qurumlar hamısı tanıyır dövlətlər ki, bu Azərbaycanın ərazisidir. Və Paşinyan gəlir orada, yallı gedir, orada müxtəlif tədbirlər keçirir, davamlı olaraq gəlir ora. Cənab Prezident də qeyd etdi, bizim heysiyyatımıza toxunur, Azərbaycan xalqını qıcıqlandırır və onlar Azərbaycandan nəyi gözləyirdilər? Biz bugün də, yəni danışıqlara hazırıq,
Amma bu danışıqlarla bağlı Azərbaycanın konkret mövqeyi var. Azərbaycan artıq ümumiyyətlə cənab prezidentin də qeyd etdiyi kimi təməs xatti məsələsidir. Ümumiyyətlə orada bir sıra məqamlar var idi ki, onlar artıq aradan qalxıbdır. Status quo yoxdur. Status quo yoxdur. Çünki Ermənistan uzun müddətdir buna çalışırdı və bu gün də reallıq ondan ibarətdir ki, Azərbaycan çox ciddi şəkildə mübarizə aparır və burada bir məqamı biz bir daha qeyd etməliyik ki, bu sujetdən də gördük ki, aydındır. Yəni davamlı olaraq atəşkəsi pozan Ermənistan tərəfidir. Azərbaycan bu razılaşmaya tam əməl edir. Ancaq bir məqamda var ki, əgər Azərbaycana haradansa hücumlar edilirsə, legitim hərbi hədəflər də Azərbaycan tərəfindən zərərsizləşdirilir və buna da Azərbaycanın tam hüququ var. Hüququ da var, gücü də çatır. Bəli, gücü də var və biz bunu Gəncənin nümunəsində də gördük. Təşəkkür edirik, sizə studiyamıza gəldiniz və diplomatik sferada baş verənləri, Azərbaycan, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi çərçivəsində baş verənləri sizinlə müzakirə etdik. Verilişimizi yekunlaşdırırıq. Studiyamızın qonağı Milli Məclisin üzvü Ceyhun Məmmədov idi. Biz həm diplomatik sferada Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişə çərçivəsində baş verən hadisələri təhlil etdik. Qeyd etdik ki, Ermənistanın işğalçı siyasəti davam edir. Bütün sferalarda humanitar atəşkəsi pozurlar, beynəlxalq hüququn norma və prinsiplərini heçə sayırlar. Digər verilişlərimizdə də baş verən hadisələri, son siyasi hərbi meydanda baş verənləri təhlil etməyə çalışacağıq. Yenidən görüşəcəyik, hələlik.